Qobustanın 8 ayaqlı quzu da olub. Səhər doğulan qeyri-adi quzu görənlərin marağına səbəb olub. Sözü gedən Hal rayonun Bədəli kəndində Vahid Bəndəliyevin təsərrüfatında yaşanıb. Hadisə hər kəs tərəfindən təəccüblə qarşılanıb. Sabah-sabah durduq gördük ki, yəni belə bir hadisə olub da. Yəni quzunun yəni 8 ayağı var. Yəni 4 işləyir, 4 işləmir. Yəni bu da belə bir vəziyyətdir. Yıxıla dura gəzir. Bəli, yıxıla dura dura gəzir yəni bir tər. Quzu səhər saatlarında sürü otlağa aparılarkən tövlədə doğulub. Doğuşdan sonra müəyyən olunub ki, quzunun 4 yox 8 ayağı var. Onlardan ikisi quzunun qarın nahiyəsində, digər ikisi isə bədənin arxa hissəsində yerləşir. 4 ayaq öz funksiyasını yerinə yetirmir, ölçülər isə sağlam ayaqlardan fərqlənir. Təsərrüfat sahibinin oğlu Hazar Bəndəliyevin sözlərinə görə, bu qeyri-adi hal nəinki onların təsərrüfatında, ümumiyyətlə rayon ərazisində ilk dəfədir ki, baş verir. Yəni ilk dəfədir yəni kəndimizə bizə yəni belə şey olur. Yəni bu bizə də maraqlıdır. Yəni qırağdan gələn sakinlər də maraqlıdır ki, yəni bu necə ola bilər? Yəni bir quzunun 8 ayağı. Yəni çox yerdən gəlirlər, baxırlar. Yəni bədən anormaldır. Öz ayaqlar bir arxa tərəfə doğru. Anormaldır. Yəni demək olar ki, hərəkətsizdir, ha? Bəli. Quzunun anormal doğulması onun hərəkətinə də təsir edir. Elə buna görə də quzu az məsafə qət etdikdən sonra yorularaq müvazinətini itirir və yerə yıxılır. Yeni doğulan anormal quzu baytar nəzarətindən də keçib. Həkimlərin sözlərinə görə bu cür hallar adətən heyvanın mayalanma dövründə bətində olan əkiz döllərdən birinin inkişafdan qalması səbəbindən baş verir. Təsərrüfatlarda belə hallara təsadüf hallarda təsadüf olunur. Bu baxdığımız, bu gördüyümüz quzunun 8 ayağı var. İkinci baş ehtimalla, yəni ki, qarın nahiyəsində hiss olunur. Belə hallar təsadüf olunur, yəni anormal sayılır. Yeni doğulan quzunun qidalanması normal olsa da, həkimlər onun çox yaşamayacağını bildirir. Rəşad Aydın, Hüseyin Qasımov, Dünya TV.